aparıcı İlqar Mikayloğlunun həyat yoldaşı aparıcı Zülfiyə Bayramova yenidən əməliyyat olunub. Biri az xəbər verir ki, xərçəngdən əziyyət çəkən Bayramova bununla bağlı özü məlumat yayıb. O bildirib ki, əməliyyat uğurlu keçib. Qeyd edək ki, mədəsində şiş aşkarlanan aparıcı 2018-ci ildə əməliyyat olunmuşdu. Bir neçə gün əvvəl o səhhətində problem yarandığını, qanazlığından əziyyət çəkdiyini açıqlamışdı.